Yeni Azərbaycan Partiyasının 5-ci qurultayına az vaxt qalır. Qurultaya nümayəndələrin seçilməsi üçün Yeni Azərbaycan Partiyası rayon və şəhər təşkilatlarının konfransları keçirilir. Yeni Azərbaycan Partiyası Mingəçevir şəhər təşkilatının fəalları da bu münasibətlə bir araya gəliblər. Mingəçevir şəhərində Yeni Azərbaycan Partiyasının 5-ci qurultayına nümayəndələrinin seçilməsi münasibəti ilə Yeni Azərbaycan Partiyası Mingəçevir şəhər təşkilatının 8-ci konfransı keçirilib. Öncə qonaqlar və rayon ictimaiyyətinin nümayəndələri ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə gül dəstələri qoyublar. Daha sonra konfrans Mingəçevir Politexnik İnstitutunun akt zalında davam edib. Tədbirdə Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının məsul əməkdaşı Araz Xudadanov, Milli Məclisin deputatı Aydın Mirzazadə və partiya fəalları iştirak edib. Yeni Azərbaycan Partiyası Mingəçevir şəhər təşkilatının sədri Cavanşir Yusubov çıxış edərək təşkilatın gördüyü işlər barədə geniş məlumat verib. O bildirib ki, 7-ci konfransdan ötən dövr ərzində təşkilat fəaliyyətini daha da genişləndirib və özündə 51 ilk ərazi partiya təşkilatını birləşdirib. Bugün təşkilatın 6458 üzvü var ki, onlardan da 2625 nəfəri gənclərdir. Yığıncaqda daha sonra Mingəçevir şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov və Milli Məclis deputatı Aydın Mirzazadə çıxış ediblər. Sonra 5-ci qurultaya Yeni Azərbaycan Partiyası Mingəçevir şəhər təşkilatının fəallarından 6 nəfər nümayəndə seçilib. Şahin Qurbanzadə, Ramin Ələsgərov, LTV Mingəçevir.